Livanın cənubunda yerləşən BMT sülh məramlılarının qərargahı raket zərbəsinə məruz qalıb. Bu barədə Reuters məlumat yayıb. Qeyd olunur ki, Livanın Hizbullah hərəkatı ilə İsrail arasında atışma zamanı BMT-nin Livanın cənubundakı Ennakura şəhərindəki sülh məramlı missiyasının qərargahına raket düşüb. Hizbullah İsrail'in şimalını raket ateşine tutup, neticede ikisinin vəziyyəti ağır olmaqla 8 nəfər yaralanıb. Onlar qəlpə yaraları alıblar. Zərər çəkənlərin hamısı xəstəxanaya yerləşdirilib. Bu arada İsrail'in Qəzza zolağına endirdiyi zərbələr nəticəsində 2700 dinç sakin həlak olub. Fələstin Səhiyyə Nazirliyinin məlumatına görə 11 min nəfər yaralanıb. Həmas qruplaşmasının İsrailə hücumu zamanı isə 289-u hərbiçi olmaqla 1400 nəfər ölüb. Yaralananların sayı 3500 nəfərdir.